Salam, hər vaxt xeyir olsun. Xırdalan şəhərində 515 yolunda belə bir 2 mərtəbəli həyət ev satılır. Yəni həyəti yoxdur, amma qarajı var. Yəni bu qarajıdır. Yəni qarajdan yan tərəfə, yəni yolu var. Beləncə burada neysə qoymaq olar. Sonra qarajdan evə, yəni yol var. Yəni birinci mərtəbədə, yəni iki mərtəbəli birinci mərtəbə qarajıdır. Bu da ki, gəzdiyi zəmin kimi istifadə etmək olar, ya mağazin kimi istifadə etmək olar. Biz qalxırıq ikinci mərtəbəyə. Sənəd bələdiyyənin qiyməti kağızıdır. Yəni kreditlə satılır. Bu qonaq otağıdır. Kombisi, kombisi qoyulub. Döşəməsi taxtadır. Bu yataq otağıdır. Yəni 3 otaq yuxarıdadır. Bu mətbəxidir. Bu uşaq otağıdır. Bu da sanitar qovşağıdır. Evin qiyməti 68 min manatdır. 30 min verirsiniz. Qalanı 60, qalanı da 600 manatdan hesablanacaq.